Leyla Bənövşə, Laçın rayonunun məcburu köçkünəm. 16 ildir burada vaqonda yaşayıram. Bax, bu darısqal yer, ay bala, özünüz görürsünüz. Nə vəziyyətdə, nə gündə olduğumu görürsünüz. Artıq bir ildə odun da ala bilmirik ki, odun da hara müraciət edirik, odun da yoxdur. Qazı yox, sadı yox, qış qapını alıbdır. Üstdən damır, altında görürsünüz da, var, polda çürüyüb, tökülür, ayağımızı qoyuruq, tökülüb gedir. Valla nə bilim, nə deyim, gözünüz yaxşı görürsünüz vəziyyəti. Üstdən damır, vaqonda, altından da polda tökülür. Yoldaşım 2009'dan rəhmətə gedir, iki uşağına qalmışam. Oğlum da böyrək xəstəsidir. Heç bir yerdə işləmir. Bir iki yerə müraciət etmişik, bizə heç baxmayıblar. Müraciətimizə də baxmayıblar. İndi valla vəziyyətim çox pis gündəyəm. Valla o qədər buradan yağışda, suda yaşamışıq, suyun içində, qılçalarım reumatizmidir. Reumatizma olubdur. Bir kimitilim var, yarı qonşularda, yarı orada, burada, heç bilmirəm ki, nəyim hardadır. Nə bilim, çox çətin vəziyyətdə yaşayırıq. Çox çətin vəziyyətdə yaşayırıq. Yazdıq, neçə yerə müraciət eləmişik. Yuxarılara, neçə adamlara müraciət eləmişik, yerlərə müraciət eləmişik. Ancaq bizim heç müraciətimizə, məktubumuza baxan olmayıbdır. İsmaillıda məcburi köçkünlərə ev tikildi. Ev tikildi, yenə də bizə verilmədi, bizə vermədilər. Elə bu dəfə veriləcək, gələn dəfəyə qaldı, bizə ev verilmədi. Yenə də biz qaldıq bu vəziyyətdə bu gündə. Sizdən artıq dərəcədə xahiş edirəm, mənim bu şikayətimə baxasınız. Çox pis vəziyyətdir, valla çox pis vəziyyətdir. Thank you.